Amerika Birleşmiş Ştatlarının sabiq prezidenti Respublikaçılar Partiyasından prezidentliyə namizəd Donald Trump New York'da Ukrayna prezidenti Vladimir Zelenski ilə görüşmək niyyətində olduğunu bildirib. O həmçinin qeyd eləyib ki, Ukraynada baş verənlər rüsvayçılıqdır, bu qədər ölüm və dağıntı isə dəhşətlidir. Rusiya prezidenti Vladimir Putin'e tərif yağdıran Donald Trump davam eləyən qan tökülməsinə görə Vladimir Zelenskini günahlandırıb. Sabiq prezident həmçinin Amerika Birleşmiş Ştatlarının Ukraynaya yardımı davam etdirməsini tənqid edib.